Salam, hər vaxtınız xeyir olsun. Müzakirə saatında hər birinizi xoş gördük. Studiyada mən İsmail İslamoğlu. Bu il Cümhuriyyət ildir. Cümhuriyyət ilimizin 100 illi ilə əlaqədar olaraq Bakının mərkəzində müzakirələr ondan ibarətdir ki, Azərbəyin həmin aksiyadan sonra dərhal həbs olunması bəzi qaranlıq məqamların da üstünə aydınlıq gətirdi. Bax, elə həmin aydınlıq gətirəsi məqamlardan danışmağa da ehtiyac var. Azərbəy, xoş gəlmişsiniz, qəzanız mübarək olsun. Təşəkkür edirəm. Həbsinizin motivlərindən danışaq ilk öncə. Həbsimin motivi tamamən siyasidir. Yəni, bu həbs siyasi sifariş əsasında həyata keçirilibdir və düşünürəm ki, ən yüksək səviyyədə bu sifariş verilibdir. Yəni, prezident administrasiyasına böyük ehtimal bu sifariş çıxıbdır və sonradan bunu təbii ki, polis, sonradan bunu təbii ki, məhkəmələr icra edibdir. Yəni, bu klassikdir bu vəziyyət Azərbaycanda. Yeni bir vəziyyət deyil, daha əvvəlki həbslər necə etsə, bu həbs də eyni şəkildə həyata keçirilmişdir. Eyni senariyyə, aşağı-yuxarı. Yəni, burada təbii ki, bizim həm ayın 28-də, yəni mayın 28-də elə sizin qeyd etdiyiniz kimi şəhərin mərkəzində keçirdiyimiz o tədbirlə bağlıdır. Amma mən məsələni biraz daha da geniş götürmək istəyirəm. Yalnız bu tədbirlə deyil, yəni ilk növbədə bu tədbirdir təbii ki, əsas motiv budur. Amma yalnız bu da deyil və mən düşünürəm ki, burada məqsəd həm mənim, həm də ki, o cümlədən digər realçıların siyasi fəaliyyətini məhdudlaşdırmaq məqsədi daşıyırdı bu həbs. Yəni, bunu mən bu cür dəyərləndirirəm. Amma təbii ki, o 28-də keçirdiyimiz o tədbir, o aksiya təbii ki, əsas belə deyək, təkan verici bir qüvvəyə çevrildi bizim bu həbsimiz. Amma daha əvvəl də gözlənilən idi ki, bizim bu fəaliyyətimiz, realın partiya çevrilməsi hakimiyyətin xoşuna gəlmir, bunu istəmir. İndi bu haqda da irəlidə danışarıq təbii ki. Azərbay, sizcə sizin həbsiniz hakimiyyət üçün uğurlu alındı mı? Yəni, bunların bu planı uğurlu baş tutdu mu? Deyirsiniz, qeyd edirsiniz ki, realçıların fəaliyyətini məhdudlaşdırmaq nəzərdə tutulmuşdu. Bu realçıların hər hansısa bir qorxusuna səbəb oldu mu? İnanmıram, bu bizim hər hansı bir qorxumuza səbəb oldu. Yəni, mən öz adımdan danışa bilərəm hal-hazırda. Hər hansı belə bir qorxu yoxdur hal-hazırda və inanıram, düşünürəm ki, digər realçılarda da bu belədir. Sadəcə bilirsiniz, indi bunun uğurlu olub-olmamasını demək biraz çətindir mənə. Çünki mən düşünürəm ki, burada əsas məqsəd mesajın ötürülməsindən gedirdi. Və mesaj da ondan ibarət idi ki, bir də belə aksiyalar keçirməyin, bir də belə fəaliyyətlərdə bulunmayın, bir də belə bir demək, tədbirlərdə iştirak etməyin. Belə, yəni əsas mesaj bundan ibarət idi və mən düşünürəm ki, şəxsən mənim özümə verilən də mesaj, əsas mesaj o idi ki, bu sənin üçün bir sonuncu xəbərdarlıqdır. Çünki bildiyiniz kimi, bu ilin avqust ayında artıq 2 il olacaq ki, mənim ölkədən çıxışıma qadağa qoyulubdur. Ondan əvvəlsə, dəfələrlə biz Baş Prokurorluğun Ağır Cinayətlər üzrə İstintaq İdarəsində dindirilmiş dəfələrlə. Və bu da mən fikirləşirəm ki, bu inzibati həbs bir son bir mesaj idi ki, bundan sonra artıq həbs olunacaq. Belə deyək, 10 sutka verilsəydi, 15 sutka verilsəydi, ümid vardı ki, o gələcəyinə 30 sutka verilə bilər, amma 30 sondur. Bilmirəm, elə də dəyərləndirmək olar. Əslində, 60 sutka da bəlkə verə bilərdi. İndi, belə deyək də, polisə müqaviməti də ora əlavə edə bilərdilər. Halbuki, həbsin özü də absurd idi. Çünki, indi düşünün də, məhkəmədə hakim polisdən soruşur ki, Azər Qasımlı nə etdi? Və polis də cavab verir ki, o sadəcə yolla gedə-gedə ünvansız söyüşdürüb. Yəni, nə polisi söyüb, nə ətrafda olan hansı digər insanları, vətəndaşları söyüb, nə telefonda kimisə söyüb təhqir edibdir. Sadəcə söyüş söyə gedibmiş yoluna və polis də güya mənə müraciət edib ki, söyüş söymə, mən söyüşlərimi davam etdirmişəm güya. Ondan sonra da məni bölməyə, getməyə dəvət edibdir. Və mən də heç bir müqavimət göstərmədən polisi dinləyib getmişəm bölməyə. Yəni, burada müqavimətdən belə söhbət getmir.
və polisin dediyini mən deyirəm. Və bu da məhkəmə qərarında öz əksini tapıb. Yəni, burada əslində 10 sutka yox, məncə ümumiyyətlə bu məsələ məhkəmə baxmamalıydı. Amma ən azı belə deyək də, 100 manat, 200 manat bir cərimə ilə də bunu bitirə bilərdir. Amma 30 sutka verildi. Amma bunun digər tərəfi də ola bilərdi, 60 sutka da ola bilərdi. Ona görə, belə deyək də, bilmirəm, yəni 15 mi, 30 mi, hakimə üçün bilmirəm, bu o qədər mi önəmlidir. Bizim üçün də bunun belə ciddi bir önəmi yoxdur, təbii ki, çünki ya 30-dur, ya 15-dir, böyük bir əhəmiyyəti yoxdur buna. Siz həbs olunanda biz də oradaydıq, məhkəmə qarşısındaydıq, Yasamar rayon məhkəməsində. Belə bir avra var idi cəmiyyətdə, belə bir fikir vardı ki, sizin 30 sutqadan sonra sizə cinayət işi açılacaq. Bunu gözləyirdinizmi özünüzdə? Mən hər şey gözləyirdim. Dünən də gözləyirdim, bugün də gözləyirəm. Yəni, nə qədər ki, Azərbaycanda tam rəqabətli bir mühit yoxdur. Nə qədər ki, Azərbaycanda demokratik bir mühit yoxdur. Nə qədər ki, Azərbaycanda hüquqi dövlət yoxdur. İstənilən adam həbs oluna bilər. Burada söhbət sadəcə siyasi fəaliyyətdən də getmir. Onu da sizə deyim. Yeri gəlmiş qabaq o 30 sutka ərzində mən bir çox insanları gördüm. 4 kameranı dəyişdim. Yəni, bu 30 sutka ərzində. Fərqli-fərqli insanları gördüm. Fərqli-fərqli insanların o həyatlarından bəzi o məqamları, epizodları dinlədim, onları düşündüm və ümumən Azərbaycanda belə deyə də vəziyyətin bir belə deyir, bir epizotik bir bir özüm üçün bir necə deyim cəmiyyətdəki vəziyyəti bir daha görmüş oldum, məhz o həbsxanada. Fərqli-fərqli insanlar var idi, nə bilim, aliment ödəməyib və yaxud aliment ödəyib, amma yenə həbs olunan, şərlənən, siyasətlə məşğul olmasa da şərlənən insanlar var idi. Siyasilər necə? Hə, yəni siyasilər də var idi təbii ki, indi biz siyasilər bir kamerada olmurdu, bir-birimizi görmürdü, amma sözüm nədədir? Sözümün canı ondan ibarətdir ki, heç də yalnız siyasi fəaliyyətlə məşğul olan insanlar həbs olunmur Azərbaycanda. Yəni, indi çoxları fikirləşir ki, yəni, siyasi fəaliyyətlə məşğul olma, bəs başında salamat olar, yəni özü problemlər açma. Amma məsələ bu deyir, sən adi vətəndaş olub, əgər sənin vəkilin yoxdursa, sən məhkəməyə gedib və kasıb insansansa, belə deyək də, sənin orada hüquqların pozulacaq. Və mən bunu gördüm həmin o həbs müddətində. Haqsızlıq hər sahədə var. Yəni, haqsızlıq baş alıb gedir, açıq deyim. Yəni, bu nöqtə nəzərdən vəziyyət ölkədə həqiqətən çox kritikdir. Partiyadan danışdıq real hərəkatının real partiyaya çevrilməsinə. Gələcək planlar haqqında nəsə əlavələriniz ola bilərmi? Gələcəkdə real partiya olaraq hansı istiqamətdə fəaliyyət göstərəcək və yaxud da İlqar Məmmədovun real partiyasına həbsdən hansı müdaxilə biraz köbut çıxardı, amma bir təklifi, bir hər hansısa bir qatqısı olacaqmı? Əslində, bildiyiniz kimi, haradasa 2 ay bundan əvvəl Respublikaçı Alternativ Partiyasının qurultayını biz keçirdik. Qeyri-ənənəvi üsulunda qurultay keçirdik. 2 gün ərzində bu qurultay oldu. Çünki bizə yer vermədilər qurultay keçirməyə. Nə özəl, hansısa belə deyək də, obyektlər və yaxud atellər yer verdilər, nə də ki, dövlətin balansında olan hər hansı bir yeri bizə verdilər. Yəni, açıq şəkildə görünürdü ki, biz qurultayımızın keçirilməsini istəmirlər. Ona görə Azərbaycan tarixində ilk dəfə olaraq biz onlayn bir qurultay keçirdik. Qurultayın birinci günü bu cür oldu. Yəni, həmin gün qurultay nümayəndələri onlayn surətdə partiyanı təsis etdilər, onun əsas atributlarını, proqramını və nizamnaməsini qəbul etdilər. Seçki komissiyasını seçdilər. İkinci gün isə səhər saat 10-dan axşam saat 6-ya qədər bizim ofisdə məntəqə kimi ofis fəaliyyət göstərdi və qurultay nümayəndələri ofisə gəlib öz demək səslərini verdilər və partiyanın əsas ali orqanları seçildi. Yəni bir partiyanın sədri, iki partiyanın məclisi 40 nəfərdən ibarət və 3 nəzarət təftiş komissiyası. İndi təbii ki, bu qurultaydan sonra məclisin birinci iclası olmalı idi, amma bu iclas olmalı.
Çünki İlqar Məmmədovun bir xahişi var idi ki, çox yaxın zamanda onun azadlığa çıxması gözlənilən idi. Və biz də düşündük, onun xahişini də nəzərə alaraq, Nəzarət Təftiş Komissiyası, partiyanın artıq seçilmiş Nəzarət Təftiş Komissiyası qərar verdi ki, qeyri-müəyyən vaxtda məclis təxirə salınsın. Amma hər halda biz düşünürük ki, çox yaxın zamanda indi məclisin iclası olacaq. Orada məclisin sədri, məclisin sədr mamini, komitə rəhbərləri və partiyanın idarə heyəti, idarəyyət üzvləri seçiləcək. Yəni, ilk növbədə edəcəyimiz iş budur. Yəni, partiyanı idarə edən orqanların seçilməsi. Hələ bölgə olmuyor tam. Yox, hələ məclisin iclası olmuyor. Çox yaxın zamanda olacaq. Sizdə hal-hazırda? Hal-hazırda mən qurultaydan partiya məclisinə seçilən şəxsim. Yəni, məclis üzvüyəm. Belə. O bir, belə deyə də, bizim artıq siyasi fəaliyyətimizin rəsmi bir başlanğıcı olacaq, təbii ki. Düşüncələrimiz, planlarımız çoxdur. Təbii ki, daha əvvəl olduğu kimi bu intellektual fərqliyimizi göstərərək fəaliyyətimizi yürüdəcəyik daha əvvəl olduğu kimi. Yəni, çünki Real daha çox intellektual bir partiya, təşkilat kimi tanınırdı. Təbii ki, biz bunu əldən vermək fikrində deyilik. Bu xətti davam etdirəcək ilk növbədə və bu da bizim əsas xətlərimizdən birisi olacaq. Amma bununla da yanaşı, təbii ki, Real partiyası sadəcə söz, sadəcə bəyanatlar partiyası olmayacaq. Real partiyası, real iş, yaxud real işlər partiyası. Adının haqqını verir. Hərəkət partiyası olacaq. Sadəcə bəyanat yox, hərəkət partiyası olacaq. Və əslində elə 28 mayda bizim də iştirakimizlə baş tutan o aksiya bunun bir sübut oldu, mən belə düşünürəm. Və hər kəs gördü ki, realın gücü də var, hər kəs gördü ki, realçılar aksiyada keçirə bilirlər və hər kəs gördü ki, realçılar pragmatik düşünürlər, hər kəs gördü ki, real polislə, hakimiyyətlə lazımsız hansısa qarşı durmaya gedən bir siyasi təşkilat partiya deyil və tam pragmatik düşünən insanlardan ibarət bir siyasi təşkilatdır. Amma onu da qeyd edim ki, orada yalnız biz yox. Təbii ki, bizimlə bərabər sivil toplumun nümayəndələri, bizimlə bərabər yəni partiyanın üzvü olmayan tanınmış simalar orada iştirak edirlər. Və təbii ki, hər kəs bunu gördü. Və bu da müəyyən mənada realın bir gücünün gücünü göstərirdi və həbsləri də elə bu kontekstdə mən hesab edirəm ki, dəyərləndirsək, həm də bu da məqsəd uyğun olar. Bir sual verəcəm, tam səmimi cavab verin. Buyurun. Gözləyirdinizmi ki, o qədər belə deyək, gurultulu, o qədər möhtəşəm, o qədər meydan dolu bir tədbir yürüyüş alınacaq? Açığını deyim, xeyr. Bu qədər gözləmirdik. Amma mən düşünürəm ki, biz tam var gücümüzlə də çalışmadık. Əgər biz tam var gücümüzlə də, indi hər halda fikirləşirəm ki, çalışsaydık, bəlkə də daha çox adam gələrdi bu aksiyaya. Amma bir daha deyim, açın deyim, bu qədər adamın gəlməyini gözləmirdik. Amma fikirləşirdik ki, bizi dəstəkləyən, orada o çağırış edən bizimlə bərabər yəni tanınmış simaların, sivil toplum nümayəndələrin, jurnalistlərin, yazıçıların, aktyorların və digərlərin onların da çox ciddi nüfuzları var və düşünürdük ki, təbii ki, onların bu çağırışına da səs verən insanlar olacaq təbii ki. Təbii. Amma çox sevindirici oldu ki, Azərbaycanda cümhuriyyətçilər az deyil və hətta istənilən zaman aktiv bir fəaliyyətə gələcək, aktiv bir tədbirlərdə iştirak, aktiv şəkildə iştirak edəcək insanların sayı çox imiş. Və mən düşünürəm ki, biz daha da belə deyək, geniş miqyaslı hər hansı bir kampaniya keçirsəydik, bəlkə də bir 10 dəfə bundan çox gələrdi. Artıq buna inanmağa başladıq. Və bu da onu göstərdi ki, deməli bizim gücümüzdən, bizim belə deyək, imkanlarımızdan söz açdım təbii ki, prinsiplərimizdən. Amma bu həm də ki, və yaxud ilk növbədə onu göstərdi ki, Azərbaycan cəmiyyəti diridir. Azərbaycan cəmiyyəti ölməyibdir. Varmı real, yoxmı real, varmı digər şəxslər? Bu cəmiyyət var. Bu cəmiyyət içdən hansısa şəkildə qaynaqlanır. Altdan hansısa bir proseslər gedir bizim görmədiyimiz. Hansısa dinamikalar var.
Və sözsüz ki, bu dinamikalar, bu proseslər irəlidə böyük bir proses yaradacaq. Və mən ümid edirəm ki, Azərbaycan hakimiyyəti də bunları görüb və düzgün qiymətləndirir. Və ölkəni, belə deyək də, hansısa bir şərq dövləti deyil, hansısa bir qonşu avtoritar ölkənin yanında onun bir quyruğuna çevirmək deyil, həqiqətən müstəqil və həqiqətən demokratik, xalqın səsi ilə seçilmiş bir hakimiyyətlərin iqtidarında olan bir dövlətə çevirəcək. Dinamika dediniz, onu qeyd edirdim. Deyirsiniz ki, hər hansısa bir kütlə yatmayıb, kütlə oyaqdır. Və bir şey yadıma düşdü. Natiq Cəvəli sual, bir status yazmışdı. Həmin statusun altına bir şəxs, vətəndaş sual yazmışdı ki, sizcə hakimiyyətin ömrünə nə qədər qalıb? Və Natiq bəy 1.5-2 il yazmışdı. O sürət dolmaq üzərədir. Və Natiq bəyin fikirləri ilə razısızmı? Nə vaxt demişdi onu? 2 il keçdi, yəni? Yox, keçməyib. Yəni, haradasa... 2020-yi nəzərdə tuturdu hər halda. Hər halda. Hə. Amma sizə belə deyim də, əslində, baxın, Natiq Cəfərli iqtisadçıdır da. Təbii ki, siyasi fəaliyyətlərində məşğul olur, həm də ki, siyasətçidir. Amma iqtisadçıdan iqtisadçıdır. Və mən düşünürəm ki, o ilk növbədə iqtisadi bir proqnoz vermiş olub bununla. Çünki əslində, bizim düşüncəmiz nə idi? Bizim də hesablamalarımız var idi. Və biz, məsələn, 2013-də, 14-də, 2015-də deyəndə ki, dünya bazarında neft və qaz qiymətləri ciddi şəkildə düşəcək, eyniş olacaq və bunu da Azərbaycanın iqtisadiyyatına və sonuc etibarilə siyasətinə ciddi təsir olacaq. Və bu oldu, bu baş verdi də. Yarada xatırlayırsınız, dünya bazarında neft qiymətlərinin düşməsini, bunun da səbəbi təbii ki, Amerikada olan o slans inqilabı ki, baş vermişdi. Biz onu ilk növbədə deyirdik və hakimiyyət nümayəndələri bizlə hərdən mübahisə edirdi, hərdən hətta gülürdülər bizə, onu da qeyd edəyim. Amma bu baş verdi və dünya bazarında neftin qiyməti düşdü və Azərbaycan iqtisadiyyatına bunun ciddi təsiri oldu, devalvasiyalar oldu, bunun dalınca inflyasiya oldu, qiymətlər artdı, Azərbaycan büdcəsi azaldı. Və s. və əlaxirə, iş yerləri, deməli, kəsirlər oldu, iş yerləri azaldı, işsizlik oldu. Bu proqnozlaşdırılmışdı daha əvvəldən. Amma bizim düşüncəmiz o idi ki, bu biraz uzun müddətdə olacaq. Və biz, açığın deyim, o qədər də düşünmürdük ki, məsələn, 2 ildən sonra dünya bazarında qiymətlər yenidən stabilləşsə də, stabilləşməyə məyyəməndə gözləyirdik. Amma yenidən o 60-70 dollara qalxacağını gözləmirdik. Və burada hakimiyyətin həqiqətən də biraz bəxti gətirdi. Və bizim gözləntimiz o idi ki, bir il daha bu proses davam etsə, ölkədə ciddi siyasi aktivliyə gətirib çıxardacaq. Bu tam belə deyə də nəzəri bir məsələdir və praktikada nəzəriyyədən götürülmüş bir məsələdir əslində. Bu olacaqdır. Sadəcə burada biraz bəxt məsələsi oldu təbii ki. İndi vəziyyət aşağı-yuxarı o bizim daha əvvəl dediyimiz kimidir. Yəni yenə neft bazarında, dünya neft bazarında qiymətlərin düşməsi ehtimalı var. İndi bunların səbəblərini danışmayın. Bu daha çox iqtisadi, o cümlədən də təbii ki, siyasi mövzudur. Vaxtı uzun çox almayın. Amma belə bir gözlənti var, bu bir. İkinci, Azərbaycan haradasa 2020-ci ildən etibarən aktiv şəkildə xarici borc ödəməyə başlayacaq. Rəqəmləri yenə də ki, iqtisadçılar deyərlər, vaxtımızı buna sərf etmək. Amma bu, Azərbaycan iqtisadiyyatına böyük bir yük olacaq. Və bu vaxt ərzində Azərbaycan hakimiyyəti də heç bir islahat keçirmədi. Ciddi bir islahat olmadı Azərbaycan iqtisadiyyatında. Necə ki, digər sahələrdə də olmadı. Və Azərbaycan iqtisadiyyatı şaxələndirilmədi. Necə ki, neftdən asılıydı, eyni şəkildə asılıdır. Və hətta mən deyərdim ki, Azərbaycan iqtisadiyyatı və yaxud Azərbaycan dövləti bu nöqtəyə nəzərdən narkomana çevrilib. Sözün əsr mənasında. Çünki neft iynəsinin üzərində oturub. Yəni, neft iynəsindən asılı vəziyyətdədir. Necə ki, narkomanlar o iynədən asılı vəziyyətdədir. Və bizim iqtisadiyyatımız da bu vəziyyətdədir. Heç nə ciddi şəkildə dəyişməyibdir. Və hakimiyyətin o iqtisadi lomkası, belə deyək də, bu haradasa 2 ildən sonra bu baş verə bilər.
Belə bir proqnoz var, sözsüz. Ona görə Natiq Cəfərli burada tamamilə düzdür. Amma mən məsələnin siyasi tərəfini bir də çox qısa şəkildə deyim. Bəlkə də elə bunu deyib, bunun belə üzərindən keçmək olardı. Bilirsiniz, Azərbaycan elə bir ölkədir. Vəziyyət elədir ki, Azərbaycanda. Mən bunu bir Tunislə, nə bilim, haradasa Misirlə, bu tipli ölkələrlə müqayisə edərdim. Necə ki, vaxtı ilə orada o hadisələr baş verdi, inqilablar. Yəni, sözüm nədədir? Sözüm ondadır ki, indi Natiq Cəfərli il yarım, iki ildir. Mən sizə deyərdim ki, üç gündən sonra da nəsə ola bilər Azərbaycanda. Və bu da heç də siyasətçilərdən və yaxud siyasi hansısa təşkilatlardan asılı deyil. İstənilən zaman Azərbaycan cəmiyyətində hansı bir partlayış, sosial, iqtisadi, siyasi partlayış baş verə bilər. Yəni, ictimai partlayış baş verə bilər. Çünki ölkədə elə mən bundan başladım, hələ həbsdəki bu ədalətsizlikləri gördüm, insanların həyatlarını gördüm ki, yəni necə şər atırlar, tuturlar qeyri-siyasiləri. O qədər ədalətsizliklər var ki, məhkəmələrdə, nə bilim, iş həyatında, biznesdə, hər sahədə o qədər ədalətsizliklər var ki, bu cəmiyyətdə. Bu cəmiyyət istənilən zaman partlaya bilir. O da bir daha qeyd etmək istəyirəm. Bu nə siyasətçilərdən, nə də siyasi təşkilatlardan asılıdır. Hakimiyyət kimi biz də hansı bir mərhələdə, bir hansı bir moment biz də bir, necə deyim, bizə də bu təcrübə gələ bilər ki, necə oldu bu baş verdi. Çünki fərqli-fərqli ölkələrin ilk növbədə Tunisin təcrübəsini biz görmüşük. Belə bir sual verim. İlqar Məmmədovun hal-hazırda həbs müddətində olan, İlqar Məmmədova olan, belə deyək, xarici təşkilatlarda olan qayğını nəzərdə götürək, dəstək daha doğrusu. Sizi qani edirmi? Kifayət qədər xarici beynəlxalq təşkilatlar İlqar bəyi müdafiə edə bilirmi? Bilirsiniz, mən düşünürəm ki, İlqar Məmmədov ilk növbədə Azərbaycan cəmiyyəti müdafiə etməlidir. Təəssüflər olsun ki, Azərbaycan cəmiyyəti müəyyəndə susdurulubdur, hələ ki. Amma bu yenə də ki, cəmiyyətdə gedən proseslərdən asılıdır. Hələ görünən odur ki, ola bilsin ki, zamanı çatmayıb. Cəmiyyət hələ tam olaraq, belə düzdür, mən dedim ki, aktiv insanlar var, çoxdur, o tədbirlərdə də iştirak etdilər. Amma İlqar Məmmədovun məsələsi tam siyasi bir məsələdir və cəmiyyət hələ ki, tam onu dəstəkləməyə mən görürəm ki, hələ ki, hazırdır. Bax, bunu qeyd etmək lazımdır. Və bunu görən xarici təşkilat deməyək, xarici ölkələr deyək, qərb ölkələri bunu görürlər, bunu başa düşürlər. Və təbii ki, hakimiyyətlə münasibətlərini o qədər də körləmək istəmirlər, yalnız bir şəxsə görə. Bax, məsələn, mahiyyətində bu var, tam səmimi deyirəm isə. Yəni, bu bizdən asılıdır, Azərbaycan cəmiyyətindən asılıdır. Azərbaycan demokratları, Azərbaycan cümhuriyyətçiləri aktiv olsa, İlqar Məmmədovun azadlığını aktiv şəkildə tələb etsələr və sadəcə İlqarın yox, digər siyasi məhbusların, o cümlədən də sadəcə məhbusların yox, öz hüquqlarını aktiv şəkildə tələb etməyə başlasalar, təbii ki, xaricdə olan demokratlar da, məhz demokratlar, mən hansı xarici qüvvələri demirəm, hansı maraqları olan dövlətləri demirəm, demokratlar da, yəni dünya ictimaiyyəti buna müsbət reaksiya verər, dəstək də verərlər. Belə. Amma Azərbaycan cəmiyyətində bunu görmürlər. Nə biz görürük, nə xaricdə olan insanlar bunu görür. Çox sağ olun, Nazir bəy. Gəldiyiniz üçün, vaxtınızı bizə ayırdığınız üçün təşəkkür edirik. Sağ olun, sizə də uğurlar. Təşəkkür edirəm, sağ olun. Bugünlük bu qədər, əziz izləyicilər. Müzakirə sahəsində mən İsmail İslamoğlu və qonağım Azər bəy Qasımlı idi. Sağ olun, salamat qalın.